Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Prezident administrasiyası Qarabağın erməni istimaiyyətinin nümayəndələrini reinteqrasiya ilə bağlı təmasların davam etdirilməsi, habelə Qarabağda infrastruktur layihələrinin reallaşdırılması məsələlərinin müzakirəsi üçün ikinci görüşə dəvət edib. Görüşün yaxın günlərdə Bakı şəhərində keçirilməsi təklif olunub. Maraqlıdır, ermənilər təklifi qəbul edib Bakıya gələcəklərmi? Modernizm məlumatına görə mövzunu şərh edən politolog Elxan Şahinoğlu hesab edir ki, ermənilər Bakıya gəlməməsi üçün bəhanə qalmayıb. İllər uzunu bizdən tələb edirdilər ki, Qarabağ separatçıları ilə birbaşa diyaloğa başlayaq. Mövqeyimiz belə idi ki, torpaqlarımızı Ermənistan işğal edib. Danışıqlar ancaq İrəvanla aparıla bilər və Minsk qrupu formatında bir proses aparılırdı. İkinci Qarabağ müharibəsindən sonra Ermənistanla Qarabağ mövzusunun müzakirəsi dayandırıldı. Çünki Qarabağ daxili məsələmizdir. Bunu başqası ilə müzakirə etmək doğru deyil. Müharibədən sonra Qarabağın erməni icmasının nümayəndələri ilə bir neçə dəfə görüş olub. İndi erməni icmasının nümayəndələri danışıqların davamı üçün Bakıya dəvət edilib. Nə qərar verəcəklər maraqlıdır. İllər boyu deyirdilər ki, rəsmi Bakı bizimlə birbaşa diyaloq aparsın. Bu da diyaloq. Daha bəhanələri qalmayıb. Erməni icmasının nümayəndələri ilə Qarabağda Laçının ətrafında və Xocalıda təmas olub. İndi növbə paytaxt Bakınındır. Politoloq əlavə edib.